Mən ki olsa Azərbaycan xalqının Novruz bayramını və eyni zamanda Ramazan bayramını səmimi qəlbdən təbrik edirəm. Bu gün Əkbər müəllimin 12 addım reabilitasiya mərkəzinin qonağı olduq. Çox gözəl təəssüratla qarşılaşdıq. Minnətdarlıq var ki, Əkbər müəllimə o bu gün neçə-neçə sağalan insanları sevindirir, sağalan yoldaşları sevindirir. Eyni zamanda onların valideynlərini də sevindirir. Anaların gözünün yaşını qurudur. Biz ona dərindən təşəkkür və minnətdarlıq hissi bildiririk. Arzu edirik ki, hər zaman cəmiyyətə belə sağlam nəsillər, sağlam fərdlər, sağlam şəxsiyyətlər qazandırsın. Çox sağ olun Əkbər müəllim, təşəkkür edirəm. Hər biriniz, hər xəstəlikdən əziyyət çəkən hər bir insan bura gəlib, burada şəfa tapa bilər Allahın izni ilə. Minnətdarlıq var 12 addım ailəsinə. Bayramınız mübarək olsun. Mən 12 addım ailəsini Ülker Entertainment əyləncə ailəsi tərəfindən təbrik eləyirəm. Onlara bol-bol sağlamlıq və bol-bol uğur arzulayıram. Əzizlərim, bu Novruz millətimiz, xalqımız, dövlətimiz üçün düşərli, uğurlu olsun. Arzu eləyirəm ki, nəinki Novruz bayramında, bayramlarda, bütün ilin 365 günü həmişə süfrələriniz bol ruzili, bərəkətli, ömrünüz səməni kimi yamyaşıl, bayram şamları kimi al-alvan, gözəl, rəngarəng olsun inşallah. Bayramınız mübarək olsun.